Azərbaycan Dövlət Televiziyasının əməkdaşı Vüqar Rəsulov həyatını itirib. Doğru Xəbər Azərbaycan kanalı Qafqaz İnfo hissinə də xəbər verir ki, bu barədə onun yaxınları sosial şəbəkələrdə məlumat yayıblar. Məlumatda bildirilib ki, o, mədə kiçiltmə əməliyyatından 2 gün sonra dünyasını dəyişib. Onu da qeyd edək ki, 24 yaşlı Vüqar Azərbaycan Dövlət Televiziyasında sürücü kimi işləyirmiş. Allah rəhmət eləsin. Sədərək Ticarət Mərkəzinin qarşısında isə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Qafqaz İnfo xəbər saytının məlumatına görə, ötən gün Bakı-Qazax yolunun 10-cu kilometrliyində Kamran Qəhrəmanov DAF markalı yük maşını ilə yolu keçən qadın piyadanı vurub. Hadisə nəticəsində qadın elə yerindəcə həyatını itirib. Vəfat edən şəxsin kimliyi hələlik məlum deyil. Baş vermiş faktla bağlı Qaradağ rayon polis idarəsində cinayət işi başlanıb, araşdırma tədbirləri davam etdirilir.